Bizdə hipotalamus üstündə suprachiazmal nüvələr var. Və bu nüvələrdə bizim görmə mərkəzindən görmə sinirləri gəlir onun üstündə çarpazlaşırlar və işığa qarşı həmin nüvələr reaksiya verir. Həmin nüvələr bizim həm də bioloji ritmimizi müəyyənləşdirir. Məsələn, günəşin aktivliyi bizim emosiyalarımıza müsbət təsir eləyir. Elmdə payız depressiyası adlanan bir şey var. Payız gəldikcə, günün uzunluğu azaldıqca insanda əhval-ruhiyyə aşağı düşür. Hətta məsəl üçün ekvatorda yaşayanlar daha emosional, daha qızğındılar, nəinki şimal qütbünə doğru getdikcə. Əslində burada maraqlı bir şey gəldi ağlıma. Bilmirəm nə qədər doğru olar, yanlış olar. Məsələn, biz bilirik ki, ilk insanların, yəni sapienslərdir, erektuslardır. Bunların çıxdığı nöqtələr ekvatorial ərazilər Bəli, olub, Afrikanın Afrika savan ərazilər şərqi, olub. bəli. Günəşlə əlaqəli müəyyən qədər təsir ola bilərmi? Orada daha aktivlik baş versin, müəyyən bizim beynimizdə hərəkətlənmədə fərqlilik baş versin ona görə. Yoxsa yox? Günəşlə əlaqədar olduğunu düşünmürəm. Sadəcə orada Afrikanın şimalında dağlar əmələ gəldiyi üçün meşələr məhv olur və savanna yaranır. Və dörd ayaq üstündə gəzən bizim ulu Arada babalarımız məcburdur savanna. ki, ayağa qalxsın, baxsın, görür oradan şir gəlmir ki, pələng gəlmir ki. Və kim ki iki ayaq üstündə gəzməyi bacarır və o sağ qalır. Kim ki elə dörd ayaq üstündə ağaclarda yatır, onlar məhv olur, çıxı gedir və ayaq üstə gəzmək əllərimizi azad eləyir. Əllərimizi azad eləyəndə bu əlimiz nə iləsə məşğul olmalıdır. Daş götürürük, başlayırıq kimisə öldürməyə və yaxud da silah kimi istifadə eləməyə, hansısa alət kimi istifadə eləməyə, çünki əllərimiz azaldı. Və nəticədə bizim beynimiz başlayır inkişaf eləməyə. Beynimizin əllərimizi idarə eləyən hissəsi daha böyük inkişaf eləyir, çünki əllərdən input gəlir və bunu idarə eləmək lazımdır. Yavaş-yavaş iki ayaq üstündə gəzməyi öyrədirik. Və o zamanları bizim qidalanmamız bilirsiniz necə idi? Gəlirdi bir dənə şir, hansısa zebranı parçalayırdı, yeyirdi. Yerdə qalan. Ondan sonra gəlirdi canavarlar, çaqqallar, gəlirdilər, ət sümüyünü gəmirirdilər. Onlar çıxıb gedəndən sonra biz qorxa-qorxa çıxırdıq oradan, daşla o sümüyü sındırıb, oradan sümüyliyini başlayırdı yeməyə. Ona görə bizim ilk alətimiz daş olubdu. Və sonra nələr oldu? Meşə yanğınları oldu. Meşə yanğınlarının nəticəsində orada olan heyvanlar başladılar ölməyə. Heyvanlar öləndə yanırdılar da. Biz rahatça gedib onun ətini yeyirdik. Və Pişman birdən-birə layişi. pişmanlayış əmələ gəldi. Və bizdə bu gündə bizdə ilkin həzm prosesi bədəndən kənarda gedir. Bizim bədənimizə getmir. Necə? Biz hər hansı bir qidanı bişiririk. Parçalayırıq. Zülallar parçalanır. Ətdə olan hər şey parçalanır. Artıq parçalanmış hazır amin turşuları biz qəbul edirik. Və nəticədə bizdə enerjiyə qənaət olundu. Enerji israf olunmadı həzm sisteminə və s. Və ətin tərkibində qlutamin var. Qlutamin bizim beynimizi, yaddaş sistemimizi işləyən ən vacib mediatordur. Və nəticədə qlutamin miqdarı çoxaldığı üçün birdən-birə bizim beynimizdə biz daha ağıllı olmağa başladıq. Daha ağıllı olmağa başladıq. Sizə mən deyim ki, birdən-birə bu gün yatıb bir gün içində insan yaranmayıbdır. Haradasa 200 min, 300 min il bundan gedən bu prosesdir. Və günlərin bir günü FOX 2P adlanan bir gen var. Təsadüfən, mutasiya nəticəsində orada iki dənə amin turşu birləşdi. FOX 2P geni bütün canlılarda var. Bu, canlılar arasında davranışı müəyyənləşdirir. Pişiklərdə bir-biri ilə nəsə səs siqnalları göndərirlər, qazlarda, toyuqlarda və s. O cümlədən ünsiyyətif həmin o gen müəyyənləyir. Ora iki dənə amin turşunun birləşməsi nəticəsində bizim beynimizə xüsusi bir zona yarandı, Brok zonası. Və Brok zonası nəticəsində biz danışmağa başladıq. Məsələn, məlum olub ki, Neandertallarda həmin FOX 2P geni məhz bizdəki kimidir. Ona görə deyirlər ki, Neandertallardan başlayaraq insanlar başladı danışmağa başlamağa. Danışmaq, nitqin əmələ gəlməsi bizim daha çox inkişafımıza səbəb oldu. Assosiativ təpə payının yaranması, təpə payının beyin qırışlarının olması bizdə müəyyən fərziyyələr, təxəyyüllərin yaranmasına Bunu yarandı. dediniz ki, Neandertallarda da olub. Bəli, Neandertallarda. Bizdə də olubsa bu necə təsadüf olur? Müəyyən kimyəvi Neandertallardan prosesdə. get-gedə o vaxtda 6 cür insan növü oldu, homo növü oldu. Erektustu, Neandertal. Denisova və s. Və bunlar ya bir-birindən çarpazlaşıblar. Məsəl üçün, indikin insanların özündə belə Neandertal genləri var. Məsələn, məlum oldu ki, bu yaxında olan Biz de onu koronavirus araştırmak zamanı Neandertal geni daşıyan insanlar daha rahat keçirirdi bu xəstəliyi.
Neandertallardan o genlər keçib gedirdi. Və bu günlərim elə insanlar doğulur ki, həmin FOX2P geni həmin orada, həmin amentuşlarsız doğulur. Bunlar ömürlərinin axırına qədər danışa bilmirdilər. Bunlar mikrosefali ilə doğulurlar. Və bunlar danışa bilmir. Uşaqlıqdan danışmaq qabiliyyətini itirirlər. Başları da, beyinlərin üstü də çox balaca olur. Üzləri belə uzun sol olur. Bəli. Bu haqda video etmişdim. Pakistanda bu insanlara kölə kimi istifadə edirlər. Sıçan insanlar deyirlər, üzün görüntüsünə görə kölə kimi istifadə edirlər. Bizdə də əslində Azərbaycanda da rast gəlmir. Rastiya mikrosefaliyadır, elmi diaqnozu və belə uşaqlar doğulur. Həmin o gendə əvvəlki keçmişə qayıdış nəsəsində. Amma bu cür insanlar... O qədər kiçik bir şey necə böyük bir dəyişikliyini əlbəttə. Yerdir. Əlbəttə elədir. Bircə dənə amin turşunun dəyişilməsi, artması, əlavə olunması dəyişikliklərə səbəb olur.